Geyim tərbiyə, əxlaq yaşa baxmır. Geyimlə tərbiyə ölçülmür. Qapalı geyinib, amma qadına yaraşmayan elə bir hərəkət edə bilər ki, insanın xasiyyəti geyimə bağlı bir şey deyil. RTV bizim media istinadən xəbər verir ki, bu sözləri müğənni Aynur Dadaşova rəngarəng səhər verilişində deyib. O, qısa libasını tənqid edənlərə kinayəli ismarış yollayıb. Mən 60 yaşımda belə geyinsəm deyərəm ki, ayıbdır. Amma indi nə yaşım var? 11 yaşımdan efirdəyəm. 20 yaşda oğlum və 12 yaşda qızım var. Həmkarlarım həmişə deyirlər ki, özümüzə görə yaşamırıq. Biz kiməsə görə yaşayırıq. Mənim geyimimə xoşa gəlməz rəyləri yalnız məni qısqanan xanımlar yaza bilər. Mən darıxa bilərəm, amma depressiyaya düşən deyiləm.